Bakıda küçənin ortasında gənci bıçaqlayaraq qətlə yetirən keçmiş məhkumlar saxlanılıblar. Yanvarın 11-də saat 16 radələrində paytaxtın Yasamal rayonu Salatın Əsgərova küçəsində iki nəfərin münaqişə zəminində Saatlı rayon sakini Emin Şəmiyevi bıçaqla qətlə yetirib hadisə yerini tərk etmələri barədə daxil olan məlumatla əlaqədar dərhal polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Təxirəsalınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən Şirvan şəhər sakinləri əvvəllər dəfələrlə məhkum olunmuşlar Vəli Əliyev və Füzuli Nəcəfov Şirvan şəhəri arasında saxlanılıblar. Füzuli Nəcəfovdan narkotik vasitə olan heroin daşkər edilərək götürülüb. Faktla əlaqədar cinayət işi başlanılıb.